4 yıl önce 2020 yılın bugünü, yani oktyabrın 12'si, Vətən müharibəsinin 16. gününü yaşayırdıq. Həmin gündə düşmən terror əməllərindən əl çəkmədi. 4 yıl önce səhər saatlarından başlayaraq Tərtər, Ağdam ve Goranboy rayonları müxtəlif istiqamətlərdən intensiv raket ve ağır artilleriyadan ateşe tutuldu. Nəticədə bir nəfər yaralandı, mülki infrastruktura xeyli ziyan dəydi. Amma qisasımız özünü çox gözlətmədi. Döyüş meydanında haqq davası aparan ordumuz qisasımızı dərhal Ər meydanında aldı. Zəfər salnaməmizin 16-cı səhifəsinə qısaca nəzər salaq. 12 oktyabr Vətən müharibəsinin 16-cı günü cəbhədə gərgin döyüşlər davam edirdi. Ordumuz döyüş meydanında irəliləyir, düşmən isə təxribatlarından əl çəkmirdi. Gecə saatlarında Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində düşmənin 2 pilotsuz uçuş aparatı, Ağdam rayonu istiqamətində isə bir puası hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edildi. Məğlubiyyəti qəbul etməyən düşmən Goranboy, Tərtər və Ağdam rayonlarını atəşə tutdu. İtirilən mövqeyləri geri qaytarmaq üçün dəfələrlə təxribat törətməyə çalışan düşmənin bütün cəhdləri uğursuz oldu. Ordumuz tərəfindən həmin gün düşmənin 3 ədəd BM-21, qrad yayılma atəşli reaktiv sistemi, 1 ədəd T-72 tankı, bir neçə avtomobil texnikası məhv edildi. Bundan başqa, Qırmızı Bazar məntəqəsi istiqamətində indirilən artilleriya zərbəsi nəticəsində 1-ci alayın daimi dislokasiya məntəqəsində yeraltı sığınacaq və geri çəkilən bölmənin çoxlu sayda texnikası sıradan çıxarıldı. Həmin gün Prezident İlham Əliyev Türkiyənin Haber Global televiziya kanalına müsahibə verdi. Gəncədə günahsız insanların qətlə yetirilməsindən danışaraq Ermənistanın dinc insanlara hədəf almasının əsl mahiyyətini açıqladı. Bu, erməni faşizminin eybəcər sifətinin növbəti təzahürüdür və artıq dünya erməniliyi, Ermənistan havadarları, onların hamiləri və islamofob dairələr bu cinayeti gizlədə bilməyəcəklər. Çünki artıq hər şey göz qabağındadır. Ermənistan dövləti terror dövlətidir, faşist dövlətidir və bu insanlığa qarşı törədilmiş cinayət bunu bir də göstərir. Bütün cəbhə boyu istiqamətlərində Ermənistan məğlubiyyətə uğrayır və belə olan halda öz heyfini, öz acısını, öz məğlubiyyətini sivillərdən çıxartmaq istəyir. Bu onların hislətidir. Zaten Xocalı soyqırımını törədənlər bəs bu Gəncə saldırını da törətmişdir. Düşmən müharibə başladığı gündən etibarən cəbhədən kifayət qədər uzaq olan bölgələrimizdə din sakinləri hədəf almağa davam edirdi. Hələ qarşıda xəbərsiz olduğumuz bir neçə terror hadisəsi də baş verəcəkdi. Lakin çıxdığımız haqq yolunun sonunda bizi zəfər gözləyirdi. Qanımız, canımız bahasına olsa da. İsmail Əmirli, ATV Xəbər. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirik. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.